için safar sen, kalbin ağladı sen. Sənə gəl, gəl, mənə naz edin gedir sən. Gəl, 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 yarım, mənə naz etmə gəl. Aşıqı tən qoyun, bir yana getmə gəl. Gəl, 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 yarım, mənə naz etmə gəl. Aşıqı tən qoyun, bir yana getmə gəl. İntizar qoyma məni, artırma dərdi qəmi. Təşəkkür edirəm hər birinizə, ansamblımızın hər birinə, hər bir üzvünə təşəkkür edirəm və hər birini təbrik edirəm yeni il münasibəti ilə. Təbii ki, başda siz, başda Ağa Cəbrayıl müəllim olmaqla və dünya Azərbaycanlıların həmrəylik gününü təbrik edirəm, yeni il münasibəti ilə təbrik edirəm. Üzümüzə gələn yeni il inşallah hər birimiz üçün uğurlu, xeyirli olar. Amin inşallah.